Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Belə bir hədisimiz vardır, La təktəmi ul fitnəti vəl bitnə. Yəni, İgidlik mi deyim, cəsurluq mu deyim, fərasət mi deyim, fərasətlə yemək bir yerdə tutmur. Daha doğrusu, o fərasət, o düşüncə fərasəti. Orucluq bizi vadar edir ki, mədə biraz dincəlsin, içəridə gedən proseslər biraz insan düşünə bilsin. Məli işləyəndə insan düşünür altəbi, amma o dərəcədə düşünmür. Fikir vermişsiniz, həmşə yeməkdən əvvəl mucizə olanda hamı qulaq asır. Yeməkdən sonra mucizəyə məsəlsin qulaq asan, sən deyən çox olur. Ondan da əlavə laf olsa da, ondan nəticə çıxartmaq daha rahat olur. O işdən nəticə çıxartmaq daha rahat olur. Yəni, ac olanda. Nəinki tox qarına. Söz var, bir hədis var ki, mədədən doldurmaq üçün mədədən pis qab yoxdur. Doldurmaq üçün ən pis qab mədədir. O demir, yeməyə insan nifrət eləməlidir, filan. Yox, məsələ odur, bir dənə hədis deyim, məşhurdur, eşidmişsiniz sizdə, əleyhissalam yolla gedir, az olur, bir nəfər mömin kişi olur, ona tutanda soruşur ondan ki, bağban olur. Deyir, yeməyə nəyum var, bir şey var, deyir, var, amma utanır. Ki, belə zəif yemək olur da, indi hədisdə yazırlar ki, deyir ki, İndi balqabaq deyib, boranın nədir, onlandır, ancaq yağda qızardılmıyıb, suda qaynadılıb. Amma nə olursa olsun, insan bitkə yiyəndən sonra doyur da, nə olur olsun, insan doyur. Əl-ələsələm yiyir onu ilə, sonra deyir ki, bir mədə ki, belə sadə yemək ilə doyursa, dolursa, bədbaxtı o insanlar ki, Bir dənə doymağa görə içərlərində od yığırlar, haram yığırlar, nə var, nə var, datlı olsun deyə, harama gedirlər. Məsələ budur. Yəni, insan biraz düşüncəsinə, biraz mənəvi aləminə fikir verməlidir və insan düşünməlidir ki, maddi aləmdən, mənəvi aləm bir-birinə tərs mütənasibdir, tərs mütənasibdir. Mənəvi aləm və nə qədər fikir versən, maddi aləm özü düzələcək. Əl-ələsəlam, İmam Həsən əl-ələsəlama deyir. Ahirət işlər və qaydasına sal, dünya işləri özü düzələcək. Amma dünyada bu xüsusiyyət var, kölgə misalındadır dünya. Qaçsan, tuta bilməyəcəksən, yəni ki, dalıcan qaçsan, kölgə kimi. Amma fikir verməsən, kölgə kimi sürünəcək dalınca, sürünəcək dalınca, o belə. İbadətin, bu oruc ibadətinin o ruhunda, içərisində belə bir məsələ də var ki, bu aya deyirlər Şəhrullah, Allahın ayı. Hər şey Allahındır. Bu aya niyə görə Şəhrullah deyirlər? Mescidə niyə Allahın evi deyirlər? Çünki bunun içərisində, bu da daşdan tikilib də, başqa evlərdə daşdan tikilib. Ancaq bura Allahın evi deyilir ona ki, orada, burada daha doğrusu Allah zikr olunur, yada salınır. Burada ibadət olunur, fəqət Allah yada salınır burada. Ona görə. Və orucluq ayına, mübarək Ramazan ayına Şəhrullah deyilir. Hətta şəriətdə var ki, tək Ramazan adın demək məkruhdur. Gələk Ramazan ayı deyəsən, ya mübarək Ramazan ayı deyəsən. O ki, Allah məxsusu deyir ki, bu ay mənim ayımdır. Ona Ehtiram qayıl olmalısın. Bu ayda liqaullah var, bu ayda Allahla görüş var ona görə. İnsan bir köynəyə Allaha yaxın olur. Allah da yemir, içmirsən, de yemirsən, içmirsən.
bu aya Allah'ı zikredirsən, bu aya dəyər verirsən, Allah dəyər verib deyə dəyər verirsən. Diqqət elə. Quran nazil olub deyə dəyər verirsən. Bir vaxt cənnət əhlinə Quranda deyir ki, mələklər salam verər, səlamun əleyküm, mələklər bu cənnət əhlinə deyərlər. Bir də var ki, cənnət əhlinə Allah özü deyir, salam verər. Səlamun qovlən min Rabbir Rahim. Bir mələk var, salam verir, Allah özü salam verir. Bu ayın bir məxsusluğu var. Əs-səvmli, oruc fəqət mənim üçündür. Mən də deyir, əcrini özüm verəcəyəm, deyirəm. Heç bir ibadət üçün bu sözü demirlər. İbn-i Kəsir deyir ki, bütün ibadətlər təhrif olub. Məsəl üçün, bütün namaz qılıblar, qabanlı ibadət ediblər. Bütün qurban kəsiblər, bütə təvaf ediblər. Və s. və s. Amma bütün oruç tutan olmuyor. Belə bir şey yoxdur, deyir tarixdə. O ibadəti Allah Taala məxsusu qoruyub ki, oruç tutmaq fəqət bir olan Allahsındır. Hətta əhli kitab da indi özlərinə məxsus oruç tutanda, yəni o bütə aiddir, bir olan Allah aiddir. Və orucluq insana səbr etməyə öyrədir. Səbr insanın qəlbini genişləndirir. Hədislərimizdə var ki, bəlanla üzləşəndə oruç tutun. Fatihə surəsində İyyəkə nəstəin deyirik, səndən istəyirik ilahi. Amma Obri tərəfdə Bəqərə surəsində Allah Taala istəməyin yolundur ki, istəyini biz sabr və salam. Namaz və səbirlə. Səbirdən məqsəd deyirlər ki, oruçdur. Ola bilsin, elə səbirin özünü desin. Amma hədislərimiz də var ki, oruc insanda səbir yaradır. Səbir qəlbi genişləndirir. Bütün bunları deməkdən məqsədim budur ki, insan oruc olanda bu təfəkkürlə olmalıdır, bu düşüncə ilə olmalıdır. Bu düşüncə ilə sonra iftar vaxtilə. Bütün nağıllarımız başlayır, biri var idi, biri yox idi. La ilahə illallah. Oradan başlayır, nəql eləyir. Qutarandan sonra, nəticə çıxartandan sonra göydən üçdən halma düşürün, yiyəsən, yiyimirsən, kiməsə verirsən, ver. Amma əvvəl düşüncədir, əvvəl təfəkkürdir və ondan sonra, nə deyir, ondan sonra insan cisminə qulluq eləyər. Amma əsas təfəkkürdür.